والصلاة لله رب العالمين والعاقبة للتقوى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. صدق الله العلي العظيم. عباد الله أوصيكم ونفسي بتقوى الله. Əziz müminlər, günlərin seyyidi cümə günündə, məkanların alisi Allah evində əvvəla özümü və sizləri ilahi təqvaya riayət eləməyə dəvət edirəm. Allah mütəal bizləri təqvalı yaşamaqda müvəffəq eləsin inşallah. Bu günləri çox əlamətdar bir cümə günüdür. Çox əziz bir gündür. Həm Zilqədə aydır ki, barəsində danışmışdıq, çox mübarək bir aydır və həm də bu cümə günü təsadüf elədi bizim 8-ci imamımız İmam Rıza əleyhissalamın mübarək mövlud gününə. Bu münasibətlə başda Mövlamız, sahibimiz, İmam-ı Zaman Əccalallahu Fərəcəhu Şərif olmaqla bütün İslam əhlini, müsəlmanları və sizləri təbrik edirəm. Bayramınız mübarək olsun inşallah. Allah mütəal Ağa İmam Rızanın o əzəmətli, o mehriban hərəminin ziyarətindən, iqbada şəfaətindən bizləri binəsib etməsin inşallah. Həzrət İmam Rıza əleyhissalamın xüsusi bir əzəməti, xüsusi bir mehribansılığı var və mən bilirəm ki, hər biriniz darıxmısınız o ağanın ziyarəti üçün. Çünki o Həzrətin hərəmi, o məşhədi xüsusi bir ab-u havaya xasdır. O hərəmə daxil olarkən hər kəs bunu deyir. Yəni, bütün zəvvarları bunu hiss edirlər ki, xüsusi bir mehribanlıq o hərəmin ab-ı havası var. Xüsusi bir zəvvarlarını ağuşuna almaq bir tərəfləri də var o hərəmin. Allah inşallah tezliklə bizlərə o ziyarəti bir daha nəsib eləsin inşallah. İmam Rıza əleyhissalam Allahın yer üzərində Peyğəmbərindən sonra göndərdiyi hüccətlərin 8-incisidir. Və İmam Rıza əleyhissalamın həyatı, yaşadığı dönəm çox fərqli idi. İmam Rıza əleyhissalamın yaşadığı dönəmə insan zaman-zaman vərəqləməlidir, o hadisələri təhlil eləməlidir, baxmalıdır ki, o imamın şəraiti nədən ibarət idi, vəziyyət o dönəmdə nədən ibarət idi. Və İmam Rıza əleyhissalamın xüsusi müsəlmanların arasında bir məsələsi də bundan ibarətdir ki, İmam Rıza əleyhissalam həm də bir meyyardır. Meyyarı nədir İmam Rıza əleyhissalamın? Sair imamlardan fərqlənməsi nədən ibarətdir? Bir hədis şərif var. Buyurur ki, İmam Rıza əleyhissalamın zəvvarları İmam Hüseyin əleyhissalamın zəvvarlarından daha üstündür Allah yanındakı məqamı. Bunu alimlərimiz təhlil edirlər ki, Allah qatında niyə İmam Rızanın zəvvarları İmam Hüseynin zəvvarlarından üstün olsun? Axı biz bilirik ki, İmam Hüseyin əleyhissalamın zəvvarları barəsində nə qədər hədislərimiz gəlib, Allah onlara nə qədər dəyər verir. Buna görədir ki, İmam Rıza əleyhissalama qədər zaman-zaman Əhl-i Beyt məktəbinin içində, şiəliyin içində xüsusi parçalanmalar olub. Vaqiflər olub, İsmaillər olub. Yəni, onların bəzi, məsələn,
4 imam qəbul ediblər, bəzisi 6 imam qəbul ediblər. Bu dönəm gəlib çatıb ta İmam Rıza əleyhissalama qədər. İmam Rıza əleyhissalamdan sonra belə bir şey yoxdur. Yəni, bir nəfər əgər İmam Rıza əleyhissalamı imamətin qəbul eləyirsə, bu o mənadadır ki, bu insan artıq yəqin bilin ki, 12 imamın vilayətini qəbul eləyir. Ona görə deyiblər ki, məsələn, İmam Hüseynin ziyarətinə Vaqifi də gedə bilər, Zeydi də gedə bilər, İsmaili də gedə bilər. Amma İmam Rıza əleyhissalamın ziyarətinə yalnız və yalnız imam olaraq, təbii ki, indi ziyarətə bəzən görürseniz, qeyri-müsəlman da gedir. O bir başqa məsələdir. Burada xüsusi məsələ nədir? İmamətin qəbul edərək getməkdən söhbət gedir. Mən bir hədis oxuyum Həzrət İmam Sadiq əleyhissalamdan. Bu hədis Biharul Ənvarda, Təhsibdə, Şeyx Tusinin Amalisində bu hədis nəql olunur. İmam Sadiq əleyhissalamın zamanında Abdullah ibn Fəzl-i Haşimi deyir ki, mən getmişdim İmam Sadiqin ziyarətinə, İmam Sadiq əleyhissalamla görüşməyə. Bir nəfər Tusdan, Xorasandan da bir qonaq gəlmişdi İmam Sadiq əleyhissalamın yanına. Bu vaxt deyir, bir uşaq daxil oldu otağa. İmam Sadiq əleyhissalam onu təqdim elədi o Tuslu kişiyə. Dedi, bu Musa ibn Cəfərdir, mənim oğlum Musa Kazım əleyhissalamdır. Bu məndən sonra sizin imamınızdır, biləsiz. Onun bir evladı dünyaya gələcək və onun evladı Süzün şəhərdə yaşayacaq. O Tuslu kişiyə deyirdi, Xorasanlı kişiyə deyirdi. Süzün şəhərimizdə yaşayacaq və onu sizin şəhərinizdə şəhid edəcəklər. Hədis bu cürdür. Həzrət İmam Sadiq əleyhissalam buyurdu. يَكُونَ رِزًا لِلّٰهِ عَزَّ وَجَلْ فِي السَّمَائِهِ وَلِعِبَادِهِ فِي أَرْضِهِ. O şəxs rizadır Allahın yanında, Allah ondan razıdır və həmçinin bəndələrin yanında, bəndələr də ondan razı qalacaqlar. Belə bir şəxsiyyətdir. يُقْتَلُ فِي أَرْضِكُمْ بِالسِّمِّ ظُلْمًا وَعُدْوَانًا وَيُدْفَنُ بِهَا غَرِيبًا. O sizin şəhərinizdə yaşayacaq. Onu zülmlə, düşmənçiliklə, zəhərləyərək öldürəcəklər və qərib halda sizin şəhərinizdə dəfn olunacaq. Əla fəmən zərəhu fi qurbətihi və huvə ya'ləmu ənəhu imamun bə'də əbi. Bax, məsələ buydu, söz bunun üstündədir. Hər kəs onu ziyarət eləyə, bir halda ki, onun imamətini qəbul edir. Bilir ki, İmam Musa Kazım əleyhissalamdan sonra imam bu kişidir. İmamətin qəbul edən halda onu ziyarət etməkdən söhbət gedir. Muftaradullah ta'atahu minallah əzzə və cəl. Bir halda ki, bilir ki, onun itaəti Allah tərəfindən bizə vacib edilib. Ona biz sözsüz, şübhəsiz itaət eləməliyik. Axı, çünki bugün bir çox insanlar iddia edirlər ki, biz Əhl-i-Beyti sevirik. Bəzən iddiaları o qədər böyükdür, deyirlər, biz sizdən də daha çox sevirik. İmamlar bu sözlərin cavabın zamanında özləri deyiblər. Deyiblər, bizi sevməyin mənası bilirsiniz nədir? Hər kim iddia etsə ki, biz sözü sevirik, baxın ki, bizim itaətimizi vacib bilir, bilmir. Əgər itaətimizi vacib bilirsə, bu adam bizi sevmək iddiası haqqı var. Yox, bir adam deyir ki, mən sevirəm, amma itaətin də mənə vacib deyil. Sən elə sıradan bir adamsan. Və zaman-zaman Əməvilərin, Abbasilərin təbliğatları bu yöndə olmuşdu, əzizlərim. Baxsaq, bəzi hallarda biz görürük ki, imamları alim kimi təqdim ediblər cəmiyyətdə. İmam məhər alim deyil, bəli, imam alimdir. Lakin imamı yalnız alim kimi təqdim eləmək onların şənində xəyanətdir. Bunları adi alimlərlə, zamanında yaşadığı alimlərlə gətirib sən bir zərciyə qoymaq istəyirsən. Bəzi imamları görürsən, döyüşkən, cəngavər, Əsədullah ləqəbi yerindədir Həzrət Əmr əleyhissalamın. Amma yalnız görürsən, danışıqlarında bəzilərinin Allahın şiiri idi, yəni bir döyüşkən adamı idi.
bu qədər istəyirlər cəmiyyətdə imamlar təqdim olunsun. İmam Sadiq, İmam Baqir, bəli, elm əhli idi, alim idilər. Amma vilayətləri, imamətləri, itaətləri, vacib olma şərtləri qoyurlar kənarda. Məsələ də buradadır. Həzrət İmam Sadiq əleyhissalam buyurdu ki, hər kim onun imamətin qəbul eləyərək və itaətini Allah tərəfindən vacib olduğunu dərk eləyərək ziyarət eləsə, kana kəmən zara Rasulallah sallallahu aleyhi və aleyhi və səlləm. Bu şəxs sanki Həzrət Peyğəmbərin özünü ziyarət eləmiş kimidir. Baxın, nə qədər əzəməti var bu ziyarətlərin, amma şərtlərlə birlikdədir, şərtlər mütləqdir. İmam Rıza əleyhissalam özü vilayətin ən böyük carçılarından idi. Bəzi hallarda Peyğəmbərlər, bəzi hallarda imamlar, biz onların məzlumiyyətindən ki danışırıq, bəzən onların məzlumiyyətin elə öldürülməsi, qətl olunması kimi məsələlərdən biz danışırıq da. Əslində onların ən böyük məzlumiyyətləri, onların haqqının bilinməməsi idi. Onların cəmiyyətdə dəyərlərinin tanınmaması idi. Bir həddə gəlib çatırdı ki, özləri məcbur olurdular ki, öz nübüvvətlərini və yaxud öz imamətlərini müdafiə edib təbliğ eləsinlər. Ki, əslində bu müsəlmanların borcu idi. Niyə xanım Zəhra salamullah aleyha bir dənə məsum şəxsiyyət düşüb Həzrət Əmr əleyhissalamın vilayətin gecə-gündüz təbliğ etməlidir? Bu onun göstəricisi idi ki, müsəlmanlar süst olub yerlərində oturmuşdular. Ya bəziləri haqqı tanımırdı və bəziləri haqqı tanıyanlar da öz işlərində idilər, rahatına qaçırdılar. Niyə İmam Hüseyin əleyhissalam çıxırdı, özünü tanıtdırırdı? Lazım idi ki, cəmiyyət İmam Hüseyni tanısın, tanıyanlar da çıxıb o kişinin haqqını tanıtdırsın. Amma müsəlmanlar süst idilər. Niyə İmam Rıza əleyhissalam gəlib özü vilayətin carçısı olmalıydı? Və elə bir zamanda ki, əzizlərim, bəzi hədislər ki, biz eşidirik, bizə öz zamanımızla müqayisə edirik ki, lazımdır ki, onların zamanlarını tanıyaq, öyrənək və onunla müqayisə edək. İmam Rıza əleyhissalamın məcbur şəkildə Mə'mun, qoy qısa deyək bunu. Harun əl-Rəşid İmam Musa Kazım əleyhissalamı zəhərləyərək şəhid eləmişdi zindanda. Onlar bizə imamət məqamına İmam Rıza əleyhissalam yetişib, 35 yaşında, Həzrət 55 yaşında şəhid olub, 20 il imamət dönəmi olub, onun 17 ilini Mədinədə yaşayıb, 3 ilini Xorasanda yaşayıb. Və o 3 ilini də onun Mə'mun, Harun əl-Rəşid öldü, getdi. Harun əl-Rəşiddən sonra ki, onun oğlu Mə'mun gəldi hakimiyyətə və Mə'munun dönəmi zaten xilafət sütunları artıq sirkələnmişdi. Öz işlərində bir ixtilaflar yaranırdı. Cəmiyyətin o iqtisadi problemləri artıq onlara qarşı bir təzyiqlərin yaranmasına səbəb olmuşdu. Öz mövqeylərini möhkəmləndirmək naminə İmam Rıza əleyhissalamı gətirirdi öz sarayına və bir neçə, əlbəttə onun tədbirləri var idi. Biri bu idi ki, İmam Rızanın şənin cəmiyyətdə aradan aparsın, göstərsin ki, elə bu da saray əhlidir, bu da bizlə bir yerdə oturur, durur və tarix bunu göstərdi ki, ən böyük yanlışları oldu. Allahın nurunu bu cür məsələlərlə ləkələmək qeyri-mümkündür. Bir məsələ istəyirdilər ki, onun nüfuzundan özləri üçün istifadə eləsinlər. Bunlar hamısı məsələlər idi. Amma Mə'munun bəlkə mən sizə deyərdim, ən böyük səhvlərindən biriydi bu. Bəzən Həzrət İmam Sadiq əleyhissalamdan da bir hədis rəvayət eləyirlər ki, Allah bizim düşmənlərimizi axmaqlardan qərar verdi. Bəzən düşmən özü bir hilələr qurur. Bəzən anlaya bilmir ki, o qurduğu hilələr öz başında çatlayacaq. Onun düşünüb, planlar cızdığının tam əleyhinə gedəcək. Onlar ki, vilayətini özü ilə mübarizə aparırdılar, başa düşmədilər ki, İmam Rıza əleyhissalamı Xorasana gətirməklə vilayətin daha şöhrət tapıb, o böyük bir ərazidə daha geniş yayılmasına səbəb olacaq. Və elhamdülillah, İmam Rızanın bərəkətindən o məmləkətlər vilayəti dərk elədilər, anladılar, başa düşdülər, qəbul elədilər. Bunlar bir bərəkət idi İmam Rıza əleyhissalamın vasitəsində.
İmam Rıza əleyhissalamı Mədinədən gətirirlər Xorasana. Xorasana çatmamış bir məntəqədə o həzrət dayandı və insanlar çıxıblar o həzrətin pişvazına görüşmək üçün, eşidiblər Peyğəmbər balası gəlir. Həzrət oradan tərpənəndə onun mininin qarşısını kəsdilər, dedilər ki, bizə bir hədis, bir rəvayətdir Peyğəmbərdən. İmam Rıza əleyhissalam bir hədisdir, məşhur hədisdir, Silsilə-i Zəhəb adı ilə o hədis məşhurdur, qızıl silsilə. Çünki bilirsiniz, Peyğəmbərdən gələn hədislər, rəvayətlərdə deyirlər, məsələn, filan kəsdən, filan kəsdən, filan kəsdən rəvayət olunub. Bəzi hallarda filan kəslər görürsən ki, özü sözünü şübhəli məqamları var və s. Amma İmam Rıza əleyhissalam ki, nəql edir bu hədisi, deyir, mən eşitdim atam Musa ibn Cəfərdən, o da İmam Sadiqdən, o da İmam Baqirdən, o da İmam Səccaddan, o da İmam Hüseyndən, İmam Həsəndən, Həzrət Əli ibn Əbi Talib əleyhissalamdan, o da Peyğəmbərdən. Yəni, bu silsilədə bir nəfər qeyri-məsum yoxdur. Hamısı bu hədisi nəql edənlər məsumlardır. İmam Rıza əleyhissalam buyurdu ki, Kəlimətul la ilahə illallah hisni. Fəmən dəxələ hisni vəcəbə ləhul cənnə. Allah müteala buyurur ki, kəlime-i la ilahə illallah mənim bir dənə qalamdır. Hər kim o qalaya daxil olsa, amandadır və cənnət ona vacibdir. Burada işlər də böyle təəccüblə baxdı da bu bir sözü idi ki, hamısı bilirdi işte. Həzrət dəvəsini hərəkətə gətirdi və bir anda dayandırdı və çöndü. Burada və şərtəha və şurutuha. Bu qalanın şərtləri var. La ilahə illallah qalasının şərtləri var. O qalanın şərtləri nədən ibarətdir? Burada o qalanın şərtləri biz imamların, imamətin və vilayətin qəbul eləməkdir. Hər kim istəsə o qalada məskən tapa, vilayəti, Allah hüccətlərini, Peyğəmbərdən sonra təyin olunmuş hüccətlərin vilayətlərini qəbul etməlidir. Bu bir ilahi şərtdir, bu bir ilahi meyardır. Ki, Həzrət Əmir əleyhissalam ki, bu hədisi nəql edir Peyğəmbərdən və sair imamlarımız və o zamana qədər, İmam Rıza əleyhissalamın dönəminə qədər tarixdə heç yerdə bu hədisi bu cür aşkar təhlil edən imam olmayıb. Heç kim bu cür aşkar buna izah verməyib. Niyə? Çünki zaman çox pis idi. İmkanlar buna imkan vermirdi. Şərait yetişmirdi. İmam Rıza əleyhissalam böyük bir inqilab elədi. Bu sözü o zamanda çıxıb aşkarda demək çox çətin bir məsələ idi. Və İmam Rıza əleyhissalam həm də vilayətin ən böyük carçısı idi, aşkar carçısı idi ki, bu günləri o həzrətin mübarək mövlud günüdür. Allahdan da istəyirik. Allah müteala bizləri o əzəmətli şəxsiyyətlərin vilayətin qəbul edib, vilayətlərində sabit qədəm olanlardan qərar versin inşallah. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahus samad, ləm yəlid və ləm yulad və ləm yekun ləhu kufuvan ahad. Sadaqallahul aliyyul azim. Allahümmə salli ala Muhammed və ali Muhammed. Allahümmə salli ala Muhammed və ali Muhammed. Allahümmə salli ala أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد والصلاة لله رب العالمين والعاقبة للتقوى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. صدق الله العلي العظيم. İbadallah, usikum və nəfsi bi təqvallah. Əziz müminlər, bir daha özümü və sizləri ilahi təqvaya riayət eləməyə dəvət edirəm. Allah müteala bizləri
təqvalı yaşamaqda müvəffəq eləsin inşallah. Allahın bəşərə bəxş elədiyi nemətlər var. Və Allahın vədəsi var ki, Allahın nemətlərini insan əziz tutsa, qədrin bilsə, dəyərləndirsə, o nemətləri Allah buyurur ki, mən sizi üçün artıracağam. Əks təqdirdə o nemətlərə laqeyd yanaşsınız, o nemətlər sizin əlinizdən alınacaq. Bu ilahi bir vədədir, ilahi bir sünnədir. Allahın çoxlu nemətləri var. Biz istəsək ki, ilahi nemətləri sayaq, Qur'an-ı Kərim buyurur ki, ilahi nemətləri saymaq istəsəz, onu sayıb bitirə bilmərsiniz. Onun qədəri, sonu yoxdur. Lakin ilahi nemətlərin böyükləri var və kiçikləri var. Və qiyamətin günündə də Allahın hesab kitabı yalnız və yalnız böyük nemətlərin barəsində olacaq. Bir şəxs gəlmişdi imamın yanına, imam xəbər aldı, dedi ki, bu Allahın nemətlərinin hesab kitabı olunacaq. Bu ayəni necə başa düşürsən? Allah nəyi hesab kitabı çəkəcək? Burada ki, Allah bizə hər nə veribsə hesab kitabını çəkər. Burada ki, sən Allah barəsində düşüncün, zənnün, yəni bu qədər aşağıdır. Bəzi insanlar var, Allah qəbul eləsələr də Allah barəsindəki düşüncələri çox yanlışdır. Görürsən, Allahı qəbul eləyir, sən təvəssül eləyəndə deyir ki, Allahı şərik qərar qoşursan. Olmaz. Allahla bərabər tuta bilmərsən. Bunun Allah barəsindəki düşüncəsi o qədər bəsitdir, aşağıdır ki, bu kimdənsə kömək istəməyi elə bilir ki, elə Allaha tay tutmaqdır. Bunlar fərqli bir məsələlərdir. Allah əzəmətlidir və hər kəsdən, hər şeydən ki, biz kömək istəyirik, onlar da müstəqil bilmirik ki, bilirik ki, onlar da Allah tərəfindən bizə o şeyi kömək edə biləcək insanlardır. İstər bu həkim olsun, istər bu usta olsun, bənna olsun, istər də Allah hüccətləri olsun. Allah hüccətləri bizim həyatımızda çox mühüm rolları və təsirləri var. İnsanlar mütləq zəhməti özləri çəkməlidir, amma təvəssül məsələsi ki, özü bir ayrı mövzudur barəsində, inşallah qismət olar, bir daha danışarıq. Mütləq ilahi hüccətlərdən bir güc, qüvvət almalıdır. Məsələn, evlad tərbiyə edirsən. İslam əxlaqı necə tapşırıb evlad tərbiyəsini? Sən o evlad tərbiyəsini o meyarlar çərçivəsində yerinə yetir. Amma çön xəlvətdə deyilən ki, məsumlardan birinə, ya İmam Rıza, mən evladını sənə əmanət verdim. İmam Rıza'nın sənin arasında qalsın məsələ. Mən bunu sənə əmanət verdim. Bunu düz başa düşməyənlər şəkkə düşür. Məsələ burada çox bəsitdir. Yəni, mən özümü belə də bir bacarıqlı varlıq bilmirəm, Allah. Dediklərimi yerinə yetirirəm, amma başa düşürəm ki, mən bu şeyi tam kamal yerinə yetirəməyəcəm. Bunu verdim, tapşırdım, sənin bir məsumu var. Sən müğayət ol bundan. Mən öz işlərimi görəcəm, müğayət olmaq səndəndir. Tarixdə o qədər misallar, nümunələr var bunun barəsində. Bir nəfər xətib alimlərdən biri deyir, mən mənbərdə idi, İmam Rıza əleyhissalamın kəramətləri barəsində danışırdım, tarixdə baş vermiş kəramətləri. Deyir, düşdüm mənbərdən, bir şəxs gəldi, yaxınlaşdı mənə. Salam verdi, ondan sonra dedi ki, ağa, sən oxuduqlarını danışırsan, gəl mən sənə həyatımda baş vermiş bir hadisəni danışım. Da nəqillərlə yox, birbaşa öz həyatımda mən bu şeyi müşahidə eləmişəm. Deyir, mən danışdı o şəxs mənə, dedi ki, mən bir tacir idim, ticarətim iflasa uğradı. Böyük bir ticarətim var idi, bəzi hallarda olur da, bu cür hallar olur, görürsən, insan işini də düzgün aparıbsa da, belə qurubsa da və yaxud hansısa bir səhvlərə yol veribsə də, görürsən, ticarəti əlindən çıxdı, hər şey əlindən getdi. Bu adamın hər neyi var idi əlindən getdi, müflis oldum, deyir. Gördüm ki, vəziyyətim çox çətindir və kömək eləyənim də yoxdur. Düşündüm ki, gedim İmam Rıza əleyhissalama bir təvəssül eləyim. Heç nəyim də yoxdur, heç getməyə, əlimdə bir şey də yoxdur. Bir
yoldaşımdan xahiş elədim ki, qohumlarından bir miqdar mənim üçün bir kömək alsın. O qədər ki, yol puluma və yeməyimə çatacaq. Bir neçə günlük gedim, mən İmam Rıza əleyhissalamı ziyarət edeyim, dərdimi danışım, qaydım, gəlim. Deyir, aldım bir miqdar borc pul, gəldim, deyir, Məşhədə. İmam Rıza əleyhissalamın hərəminə daxil oldum, dərdimi danışıram İmam Rızaya ki, bilirsən, mən böyük bir tacir idim, əlimdən hər şey gedib, indi müflis olmuşam. Bunları deyir, danışdım özümdə ki, bir sərim boşalsın. Çıxdım, deyir, hərəmdən acımışdım. Fikirləşdim ki, biraz yola ki, xərcləmişəm, biraz da cibimdə pul qalıb, gedim ondan bir şey alım, yiyeyim. Əlimi saldım cibimə, gördüm ki, qalan pulu da itirmişəm. Özlüyümdə dedim, ağa İmam Rıza, mən gəlmişdim, dərdimi sənə danışım. 500 manat borc almışam, onları da itirmişəm mən. Lab dərdə düşdüm ki, mən. Da burada tanıyan adam da yoxdur məni, heç kimi də tanımıram, mən kimdən borc ala bilərəm burada. Çox çarəsiz durumdayam. Deyir, birdən əlimi cibimə salanda gördüm bir qəpik var cibimdə. O zamanlarda var idi, görmüşdünüz o telefonlar ki var idi, qəpiyi atırdın, danışırdın. Deyir, çarəm hər yerdən kəsilib. Onlardan da o şəhər daxili olur da, beynəlxalq çıxışı olmur onlarında. Deyir, gəldim, təvəssül elədim Həzrət İmam Rıza əleyhissalama. Dedim, bu qəpiyi, sonuncu qəpiyi atıram bu telefona. Ağlıma gələn bir dənə nömrəni yığacağım. Kimə düşər. Və dərdimi o adama deyəcəyəm. Deyir, mən yığdım, düşdü də deyir, eləsən ki, düz bir nömrə yığmışam. Telefona kimsə cavab verdi o tərəfdən, soruşdu kimsən. Dedim ki, mən bir İmam Rızanın qonağıyam. Başıma gələnləri danışdım ona. Dedim, çətin durumdayam. Belə bir halda bilmədiyim bir nömrəni yığmışam, sizə düşdüm. Dedi, hardasan yervi de və oradan tərpənmə. Deyir, mən yerimi onlara izah elədim. Biraz keçdi, gördüm bir bahalı maşın gəldi, durdu yanımda. Bir cavan oğlan düşdü. Hiss elədim ki, telefonda danışdığım adam deyil. O biraz yaşlı adam idi. Səsindən bilinirdi. Məni indirdilər maşına, apardılar, götürdülər. Gördüm bir böyük də bir imarətdir, imkanlı bir adamın evidir. Daxil olduq. Deyir, bu adam gəldi, qarşıladı məni, görüşdü mənlə. Gözəl bir süfrə açıblar mən üçün. Oturduq, çörək yedik. Mən də azam elə qarnımın doymağını istəyirəm. Qutarandan sonra deyir, çıxartdı cibindən bir çek. Soruşdu ki, sən bu iflasda nə qədər zərər eləmişsən, nə qədər borclar yaranıb sənin üçün, nə qədər borcun var. Böyük bir məbləğ idi, dedim bu qədər. Yazdı, imzaladı, çeki verdi mənə, dedi qaydandan sonra borclarımı qaytararsan. İkinci bir çek çıxartdı. Orada bir məbləğ yazdı, onu da imzaladı. Dedi, birinci çek ki, o pul verdim sənə, o bitdi. Onun söhbəti yoxdur da, o sənə qaytarılacaq məbləğ deyil, get borclarını ver. Bu ikinci rəqəm ki yazdım bura, bu pulu get çıxart, təzədən ticarət qur özün üçün. Əgər əlin yaxşı gətirsə, ürəyin istəsə gətirib borcumu qaytararsan, istəməsə heç onu da qaytarma. Fikirləşdim ki, bu cür təsadüf mümkün deyil olsun. Dedim, axı nə məsələdir bu? Sən məni tanımırsan, bu boyda iş görürsən. Dedim, mən özüm çox böyük imkanlı bir tacirəm, çox böyük mənim imkanlarım var. Oğlum xəstələnmişdi, çarəsi burada olmadı, apardıq Londona. Orada deyir, həkimlər bunu analiz elədilər. 2 dəfə cavablar çox pis çıxdı. Çox ağır cavablar çıxdı. Artıq 3-cü səfərdir deyir, uşağın sonuncu dəfə analizini vermişik ki, ya cavablar yaxşı çıxsa bunu əməliyyata salacaqlar, olmasa da əli hər yerdən üzülüb qayıtmalıyam, ölümünü gözləməliyəm. Aman zamanda bir oğlum var, o səni ki gətirdiyə maşından, oğlum odur. Deyir, 3-cü səfər analizləri verəndə bir İngilis deyir, heç müsəlman deyil, gəldi, o orada medsestra deyirik də, tibb bacısı, qayıtdı mənə ki, dua bilmirsən, bir dua elə də, müsəlman deyil. Dedi, bir dua elə də, deyir, elə bir yuxudan ayıldım. Ki, fikirləşdim, mən Ağa İmam Rızanın şəhərində yaşayıram. Bu boyda bir neymət var qapımızda. Orada deyir, bir əhd peyman bağladım. Dedim, Ağa İmam Rıza, mənim balama Allah şəfa versin. Mən söz verirəm ki, mən ömrümün axırına qədər malımla, evladımla, canımla xidmətinizdə olacağam. Sizin də nə əmriniz olsa mən xidmət eləyəcəm.
Bir uşağın analizlərini verdilər, biraz keçdi, deyir, cavab sevindirici bir cavab aldıq ki, bəli, cavab bu dəfə yaxşı çıxdı, müalicələr baş verəcək və uşağımız sağalacaq, narahat olma. Bir həmən günü mən yuxuda İmam Rıza əleyhissalamın özünü gördüm. Dedi ki, söz verdin, gərəkdir vədəvi tutasan. Bir mən də etdim ki, mən vədəmi tuturam, amma nə vaxt söz əmr olsa mən də hazıram da. Deyir, bu günləri mən işə getməmişəm, səni gözləyirdim. Yatmışdım, İmam Rıza əleyhissalam yuxuda bir daha mənə gəldi, dedi ki, vədövün vaxtı gəlib çatıb. Bu gündə bizim bir dənə qonağımız var bu şəhərdə, ehtiyaclıdır. Onun ehtiyaclarını həll elə, vədəvi yerinə yetir. Dedim, ağa, onu mən necə tanıyım? Dedi, o səni gəlib özü tapacaq, sən narahat olma. Belə bir dəyərlər var, əzizlərim. İlahi neymətlər var əlimizdə. Və bu neymətlərdən çox heyflər olsun ki, biz çox uzaq düşmüşük. Həqiqəti budur ki, biz əlimizdəki dəyərləri buraxmışıq və ümidlərimiz fərqli yerlərə bağlanıb. Və buna görədir ki, bizim işlərimiz bəzi hallarda öz səhmanında qalmır. Və xüsusi bu məsələdən də bu ibrəti gərək alaq ki, imamlara verdiyimiz vədləri də tutaq. Bəzi hallarda görsən bir nəzirlər edirik, bir vədlər veririk, işlərimiz səhmana düşür, xam xəyallara düşürük. Amma görürsən, verəcəyimiz vədlərə də gərək sadiq qalaq ki, onların da lütfi nəzəri üzərimizdə olsun həmişə. Allaha and verir izzətinə, cəlalına, əzəmətinə. Allah mütəal İmam Rıza əleyhissalamın dünyadakı ziyarətin, übbadakı şəfaətindən bizləri binəsib etməsin inşallah.